çözme lezzet tam da gelip şaire ilham da çözme lezzet tam da gelip şaire ilham da gel kurbanda bayram da gel kurbanda bayram da gel bu başka bayram olacak bu başka bayram olacak bu başka bayram olacak. Hakkı salamımız bizim de öz məqamımız zuhur edecek imamımız bulara mı edam olacak ha bulara mı edam olacak ha mənəm şirin şalam diyen liboy sohbeti tam diyen axırda bu imam diyen özü Ömer Xəyyam olacak ha. Özü Ömer Xəyyam olacaq ya. Bu başqa bayram olacaq ya. Ləzzətli toy bugün oldu. Bugün Ağəli üçün oldu. Bir de gördüm bəlkə zühur bugün oldu. Bəlkə sabah axşam olacaq ya. Bəlkə sabah axşam olacaq ya. Bu başqa bayram olacaq ya. Bu başqa bayram olacaq ya. Bəlkə sabah axşam olacaq ya. Bu başka bayram. Her sözü merdane desek, dür ile dür daune desek, bularla meyhane desek, gicder de reklam olacak ya. Gicder de reklam yaxşı olacak. Yaxşı yaman da görmüşem, dinde iman da görmüşem, onu Kur'an'da görmüşem, beşer amı İslam olacak ya. Beşer amı İslam. Zafadlı oldu zəhlə tökək vüqarı başda bunları sökək. Gəl bir dənə selfie çəkək. Zor Instagram olacaq ya. Zor Instagram olacaq ya. Bu başqalıq dur səs. Vacirə sağlam olacaq ya. Kulaq qalıb dur səsdə. Xiridarlar da xəstə. Gecə ikdə ANS-də Jean-Claude Van Damme olacaq ya. Jean-Claude Van Damme olacaq ya. Oynaq deyib şən deyərəm. Elə bularla tən deyərəm. Yuqarla tək mən deyərəm. Meyxanamız tam olacaq ya. Meyxanamız tam olacaq. Şair ilhamatını çapıb kəndilində çörəyi yapıb büfet elə xəstəliyi tapıb. Həkim deyib şam olacaq ya. Həkim deyib şam olacaq ya. Dəniz yolu ilə gedir, şair söz yolu ilə gedir, karvan öz yolu ilə gedir, dalıca ham ham olacaq ya. Dalılar bayram olacaq ya. Baş beyimi dəng eləmə, paltarı çəng eləmə, bir qram çul zəng eləmə, məndə 10 qram olacaq ya. Olsa kilogram olacaq ya. Olsa kilogram olacaq ya. Bilmirsiz açın oyun göre soğum manum boyum elə deyək ki begin toyun yaxşı proqram olacaq ya. Yaxşı proqram olacaq ya. Bu gecə bu axşam olacaq ya. Bu gözəl bayram olacaq ya. Bu şairim vardı Tony artık saat keçib onu. İstəyirəm mikrofonu, istəyirəm mikrofonu. Deyir ki reklam olacaq ya. Halıza reklam. Rüfət itirib rəftarını, qumar alıb dövlət varını, qumar alıb dövlət varını. Uje alıram şalvarını, uje uduram şalvarını. Efirdə əndam olacaq ya. Efirdə əndam olacaq ya. Bu başqa bayram olacaq. Vüqar başqa söhbət elə. Gəl mənə də hörmət elə. Hər dediyivə diqqət elə. Söhbətimiz dram olacaq. Söhbətimiz dram olacaq. Bayram nə tok verim sənə. Sözümlə şok verim sənə. Gəl pitə çok verim sənə.
iki dənə qullam olacaq ya. Girmə mənim işmə deyək, girmə mənim işmə deyək, laf bələddi dişmə deyək, bu qar bir dişmə deyək. Nizam intizam olacaq ya. Nizam intizam olacaq ya. Yaxşına yaman olacaq, bir gün üstü duman olacaq, axır axır zaman olacaq, ahirətdə tamam olacaq. Öz özünə tan yedisə, bir dəqə bir san yedisə, bu da davayı da svidan yedisə, bu da intiqam olacaq ya. Rəşad intiqam olacaq ya. Buqar ehtiram olacaq ya. Tülkiyə para pir düşə, tülkiyə para şir düşə, bala kişi əlimə bir düşə, çətini odayı əsir düşə, Mikhailo rəssam olacaq ya. Mikhailo rəssam olacaq ya. Bu başqa bayram olacaq ya. Söyüş söyməyəcək, özlərini öyməyəcək, kim ki kaldı dəyməyəcək, xam yaranan xam olacaq ha. Hamımıza tər gələcək, mən atanda zər gələcək, bir gün bir xəbər gələcək, o başqa peyğam olacaq ha. O başqa peyğam olacaq ha. Bozma sözün qanununu, seç özü və vurğunu, görmüşsüz at şampununu. Pələng də balzam olacaq ya. Pələng də balzam olacaq ya. Bu başqa bayram olacaq ya. Axşamın gündüzdən betər, görüm günün olmasın kədər, bir gün ağəli həccə gedər, əynində ehram olacaq ya. Hər gecə bayram olacaq ya. Tərsinə fırlandı fələk, yağdı yağış qopdu külək, tərsinə fırlandı fələk. Allaha bağlansa ürək, əqidə sağlam olacaq ha. Əqidə sağlam olacaq ha. İsti olsa sərnə gedim, durum xuda fərnə gedim, mən bularla dərnə gedim, bular mənə ram olacaq ha. Bunlar mənə ram olacaq ya. Başqa proqram olacaq ya. Bir gün sərəncam olacaq ya.